Sabahınız xeyir olsun, ARB izləyiciləri, Yaşama Gözəldir efirdədir. Bugün iki mövzu ətrafında müzakirəmiz olacaq, iki mütəxəssisimiz olacaq studiyamızda. Olur ki, saat yarım ərzində diqqətiniz ARB-nin efirində Yaşama Gözəldir də olsun ki, bu mövzular barəsində ətraflı həm suallarınızı ünvanlaya bilərsiniz, həm də məlumat əldə eləyə bilərsiniz. Elə indidən etibarən canlı efirimizin nömrələri də aktivdir. Sual ünvanlamaq istəyən tamaşaçımız elə indidən etibarən nömrələrimizi yığa bilər. Həm Azərbaycandan, həm də ölkə xaricindən sizi eşitmək imkanımız var. Zənglərimiz ödənişsizdir. Rahatlıqla yığa bilərsiniz. Elə ilk olaraq mən Milano Hospitalı mütəxəssislərindən olan və tez-tezdə studiyamızda tamaşaçılarımıza öz dəyərli məsləhətlərini çatdıran Səriyə xanımı sizə təqdim edeyim. İzləməyən tamaşaçılarımız da izləsin. Müzakirəmizə başlayaq. Ortoped cərrah Səriyə Hüseynova Azərbaycan Tibb Universitetini bitirib. 1996-1997-ci illərdə Musa Nağıyev adına təcili tibbi yardım xəstəxanasında həkim cərrah kimi internatura keçib. 2016-cı ildə Türkiyə Artroplastlar Cəmiyyətinin təşkil etdiyi konfransda iştirak edib və artrologiya problemləri üzrə ixtisaslaşıb. Bir çox seminar və kurslarda olub. 2018-ci ildən Avropa Tibb Assosiasiyasının üzvüdür. Dayaq hərəkət sistemi problemlərinin əməliyyatsız yolla alma metodikası ilə müalicəsi əsas ixtisas sahəsidir. Doktor, xoş gəldiniz. Xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Sizin də hər vaxtınız xeyir olsun. Dəvətə görə təşəkkür edirik. Biz təşəkkür edirik. Sizin əməkdaşlarına və dəyərli bizim tamaşaçılara salam deyirəm. Hər birinizə can sağlığı arzu edirəm. Təşəkkür edirik, doktor. Bugün danışacağınız, bugün ətrafında müzakirə aparacağımız mövzu çox önəmlidir. Adətən insanlar bu mövzularda xəbərsiz olduğu üçün bəzən də özləri çarə tapmağa çalışırlar. Söhbət əzələmizdən gedir, əzələ sistemindən gedir, əzələlərimizin problemlərindən gedir. Təəssüflər olsun ki, biz bunu elə bilirik ki, yüngülvari masajlarla, ovuşdurmalarla və s. ilə yola verə bilərik. Amma əslində belə deyil, əzələ çox mürəkkəbdir, əzələ çox zərifdir. Yeri gələndə də biz onu həmişə əzələni möhkəm və bizim qoruyucumuz kimi bilirik, amma onunla da ehtiyatlı davranmaq lazımdır. Təəssüf ki, bunu eləmirik. Çox düz buyurursunuz. Sonar xanım, biz dəfələrlə bu verilişlərdə, maariflənmə işlərində dayaq hərəkət sistemindən, onurğa, oynaq problemlərindən danışırıq. Bəli. Ancaq nəzərdən qaçırmayaq ki, əzələ ağrılarının oynaq dayaq sistemi ilə əlaqəsi olmayan digər problemlərdən də qaynaqlana bilər. Bizim baz nahiyəsində, diz altı, baldır nahiyəsində, bud nahiyəsində, omalar nahiyəsində, kürək nahiyəsində, onurğa ətrafındakı əzələlərdə bəzən pasientlərdə şiddətli ağrılar olur və əfsuslar olsun ki, yalnız burada oynaq patologiyalarını araşdırırlar, axtarılır. Düzdür, bunlar vacibdir, ancaq nəzərdən qaçırmayaq ki, baldır əzələlərində, baldır qıcılmalarında, bud əzələləri ağrılarında, deyir ki, pasientlər deyir ki, doktor, yorğunluq var mənim ayaqlarımda, yol gedə bilmirəm, əzələlərim elə bil ki, ağrıyır, elə bil ki, ayaqlarımda onların dili ilə desək, daş gəzdirirəm, yəni tez yorğunluq olur, halsızlıq olur belə pasientlərdə, yuxuya meyilli olur və bu da onların iş qabiliyyətinin azalmasına səbəb olur. Əzələ ağrıları əvvəlcə baxaq görək ki, bu əzələ də enerjini təmin edən nədir? Bildiyimiz kimi bizim qidalamamız, hansı çeşiddə yeməkləri yeyiriksə, qidalanırıqsa, bütün bunlarda məqsəd bizim daxilimizə onların enerjiyi çevrilməsidir ki, biz normal yeriyək, halsızlıq olmayaq, orqanlar normal işləsin, xəstələnməyək. Uzun müddət yol gedə bilək, bütün fiziki işlərin öhdəsindən gələk, idmanla məşğul olarkən ağrılarımız olmasın. Ancaq nə ilə biz də rastlaşırıq? Məsələn, idmançılarda bəzən çox mənə müraciət edirlər. İdman hərəkətlərindən sonra deyir ki, doktor, əzəllərim çox ağrıyır. Yəni, bir var ki, normal idmandan sonra əzəllər ağrısın, amma bir də var ki, şiddətli ağrılar yaranır. Çiyin əzəllərində, bazı əzəllərində, baldır əzəllərində və dözülməz ağrılar olur belə pasientlərdə. Digər pasientlərdə kimlərdə olur? Məsələn, alkoqol içki İçən insanlarda da onlarda şiddətli səhər durarkən, onlarda bir adı da var bu içkidən sonraki sindrom və səhər durarkən onlarda ayaq ağrıları, əzəl ağrıları, deyir ki, elə bir ki, bədəmi döyüblər, elə bir əlamətləri pasientlər çox tez-tez işlədir bu sözü. Ona görə başa düşləsi dildə deyirəm ki, yəni anlasınlar ki, bu elə bir ki, bədəni əzəllərimi deyir ki, elə bir ki, üzərində nəsə bir ağır bir yük keçib və yaxud da ki, əzəllərim çox, necə deyərlər ki, daşlanıb elə bil. Bəli.
Ve elbette bu uzun müddet derman içenlerde olur bu. Derman preparatları çok kabul edenlerde, sonra hormonlu terapiyalarda, mesela qalxan varis xəstəliklərində, hansı ki ömürlük dərmanlar içirlər, reumatoid xəstəliklərində uzun müddet bunlar, qarmonal, bəli, qarmonal dərmanlar içirlər, ürək patologiyalarında uzun müddet dərmanlar içən insanlarda da, onlarda şiddetli əzilə ağrılar ola bilər. Ve bu əzilə ağrılardan deyir ki, doktor, mən əvvəllər ağrılarım olmayıb, amma mən müəyyən xəstəliyi müalicəyə başlayandan sonra başladı ağrılar. Deməli, bu dərman preparatlarının toksiki təsirindən də əzəllərdə güclü ağrı ola bilər. Nə baş verir? Ağrıya səbəb nədir? Bizim əzəllərdə olan proteinlərin süzülməsi gelir. Ribomioliz deyirik biz ona. Yəni mioliz süzülmə deməkdir. Onlar süzülərək bu zülallar əzəllərdən sidiklə başlayır xaric olmağa. Ve belə pasiyentlerde bəzən əzilə kütləsi zayıflayır. Deyir, doktor, mən idmanla məşğul olmağıma baxmayaraq, qidama fikir verməyimə baxmayaraq, kalori yüksək səviyyədə istifadə etməyimə baxmayaraq, məndə yenə də demək, əzillərdə çəkinin azalması olur. Əzilə itir, əzilə kütləsi itir. Nəzərən qaçırmayaq ki, əzilə zülallarla zəngindir və bu zülallar da enerjini qandan alır, düzdürmü? Və bəzi xəstəliklər var ki, bizdə xroniki xəstəliklər. Bu zaman deməli bizdə bu əzəllərdə tükənmə ola bilər ki, bunları da biz analizlər vasitəsilə təyin edirik. Bunlar hardan gəlir əzələyə? Müəyyən fermentlər var, enzimlər var ki, orqanizmdə bağırsaqlarda ifraz olunur, mədəaltı vəz fermentlərdir. Müəyyən enzimlər vardır ki, bunlar hüceyrələrdə ifraz olur ki, hüceyrələrdə əmələ gəlir. Və hüceyrənin içində enerji mənbəyidir ki, bizim əzəllərimizin normal, sağlıqlı inkişafı üçün rol oynayır. Yediyimiz, içdiyimiz qidalar gedib əzələ toxumasında toplanmalıdır. Amma əfsuslar olsun ki, bu fermentlərin azlığı və ya çoxluğu qanda bu gətirir əzillərdə zolların süzülməyinə və sidiklə xaric olmağına gətirib çıxarır ki, biz bunu ciddi olaraq klinik laborator dəyərləndirməliyik, kliniki analizlər aparılır. Məsələn, belə xəstələrdə əgər tutaq ki, əzələ ağrıların zamanı sinə ağrıları da əlavə olarsa, bu infarktla nəticələnə bilər. Çünki bilirik ki, ürək də əzələ sistemidir. Əzələ sistemi kimi yığılıb açılandır. Ona görə biz nəinki əzələ ağrılarında eyni zamanda onurğa ətrafı, kürə ətrafı arxasında ağrılar olanda, əzələ ağrısı olanda deyir ki, doktor, sinəmdə ağrı verir, sinəmə güclü ağrılar verir və çiynimə ağrılar verir. Onda biz mütləq olaraq burada əzələnin tükənməsini və protein süzülməsini, zolların süzülməsini nəzərə almalıq. Çünki bu xəstə gələcək üçün infarkt üçün, miyokard infarktı üçün artıq risk qrupasıdır. Nəyə görə? İndi 30-35 yaşında, 40 yaşında insanlarda miyokard infarktı artıb. Çünki idmançılar var. Onlar bilmədən, bu proteinlərin dozasını bilmədən qəbul edirlər. Onunla sual verəcəkdim sizə. Bəli, çox gözəl məqamın üzərinə gəldiniz. Bayaq dediniz üzərinə keçdik. Amma adətən o qidayla onu almaq əvəzinə tez bir zamanda o kosmetik olarak bəli, görünüş alsınlar deyə protein istifadə edirlər, təəssüflər olsun. Bəli. Əlbəttə ki, belə görmüşsünüz, məsələn, idmançılarda proteinləri düzgün istifadə etmədikdən infarkt olur, böyrə çatmazlığı verir, düzdürmü? Və güclü olarda əzələ ağrılar olur, şiddətli ağrılar olur. Və belə insanlarda risk qrupasıdır miyokard infarktı üçün. Onun üçün də biz, məsələn, idmançılarda mütləq olaraq əzələ yükünü nəzərə almalıyıq. Məsələn, gəlirlər, deyir ki, doktor, mən əvvəllər idmanla məşğul olmuşam, amma indi belimdə ağrı var, sağ belimdə ağrı var, omaya verir ağrı, kürəyimdə ağrı yaranıb. Mən sorğu eləyirəm, deyir ki, doktor, bəli, mən 5 il ya 10 il əvvəl güləşlə məşğul olmuşam, ya da ki, müəyyən ştanga qaldırmışam, ağır atletika ilə məşğul olmuşam, məsələn. Biz özümüz idmanı çox sevdiyimiz üçün idmanın tərəfdarıyıq, amma idmanı, necə deyərlər, körtəbi etmək, körtəbi proteinlərdən istifadə etməyin əleyhinəyik. Çünki sizə sağlıq bir dəfə verilir və 500 il yaşamırsınız ki, deyəsiz ki, mən indi əzələmə inkişaf elətdirim, idmanla məşğulum, sonra baxaram, sonrası yoxdur, sonrası artıq fəsaddır. Və fəsadlar zamanı sizinlə bir həkim məşğul olmur. Həm kardiyoloqlar, endokrinoloqlar, dietoloqlar, hətta ağır vəziyyətdə belə İflicləri də gətirib çıxarır, çünki beyin işimiyası yaranır. Ürəyin nasos funksiyası pozularsa, bu zaman boyun damarlarından baş qandayıcı saatı pozula bilər. Və belə xəstələrdə daim onlar əzilə ağrılası olur. Doktor, çiyinlərim ağrır, səhər yuxudan durarkən elə bil ki, buxovlanmışam, bütün əzillərim quruyub. Durub biraz 15 dəqiqə yeriyəndən sonra mənim ağrılarım keçir. Digər pasiyentlər deyir, mənim baldırlarımdadır, məsələn. Baldırlarında hətta deyir ki, sağ tərəfdə, sol tərəfdə qıcılmalarım da olur. Və yaxud da ki, əzilə yüklənmə
gelmiş olur, baldırların arkasında ağırlık olur. Bazı pasiyentler hiç ağırdan şikayet etmir, yol gidende tez yorgunluktan şikayet edirlər. Ayaklarımı deyir, öz ardımca daşıyabilmirəm elə bil. Veya da ki, kollarım ağırlık edir mənim için. Yuxarı kaldırıp iş görə bilmirəm. Elbette ki, bu zaman biz burada əzəllərdə o enzimlerin, fermentlerin dozasını yoxlamalıyıq, klinik laborator değerlendirmeli. Təkcə biz sinir keçiriciyi yoxlamamalıyıq. Onurğada protrozi yırtıqlar verə bilər o halları. Amma biz bunu tutaq bunların differensiyasını aparmalıyıq. Məsələn, götürək yenə də idmançıları qaydaq. İdmanla məşğul olan insanlarda, xanımlarda, bəylərdə görürsünüzmü? Bəylərdə, yəni kişilərdə qadınlara nisbətən daha çox əzələ yorğunluğu olur. Onlarda əzələ yorğunluğu tez rastlaşır. Ona görə ki, əzələ kütləsi onlarda qadının əzələ kütləsi nisbətən daha inkişaf etmiş formadadır və onlarda bu tükənmə daha çox tez gedir. Məsələn, çox ağır iş görən, fiziki iş görən bizim deməli bəylərimiz olur məsələn və bu kişilərdə ağır fiziki idmanla və yaxud da ki, elə ağır iş görsünlər. Bəli. Ağır yük kaldırırlar. Məsələn, daim bu işte məşğul olurlar. Çünki peşəsi oyuna əlaqədardır. Əlbəttə, bunlarda birdən-birə deyir ki, doktor, mənim bir əzələm tərəfimdə elə bir ki, burada arıqlama getdi. Bu, məsələn, bazı əzələm normal, amma digər tərəfində elə bir ki, əzələ kütləsi zəifləyib. Və yaxud da ki, deyir ki, doktor, mənim budumda arıqlama gedir, ayağımda arıqlama gedir, sağ sol aşağı ətraflarda. Əlbəttə ki, arıqlama gedirsə, biz burada bel yırtığının da fəsadını nəzərə almalıq. Sinir ölürsə orada, sinir impuls vermirsə əzələ ölə bilər. Bir de ikincisi, bayağı dediğim kimi, əzələdəki bu fermentlerin, enzimlerin çatmamazlığıdır. Biz bunu laborator değerlendiririk. Laktat dehidrogenaza enzimleri dediğimiz, koenzim kinaza dediğimiz bu enzimler, fermentlerin aşağı yuxarı olması müxtəlif xəstəliklərdə olur. Götürək indi ağır yüklü xəstələrdən danışdıq biz, ağır yük daşıyan insanlardan. Bu zaman müalicələr də çox çətin aparılır. Sadə yırtıq ilə işləmək, sinirə verən ağrı ilə işləmək asandır. Çünki şablon qəbul olunmuş qaydalar var rehabilitasyon tədbirlərdə, hansı ki Milan Hospitalda yüksək səviyyədədir bu. Amma deyim sizə ki, əzələnin itkisi, əzələdəki fermentlərin azalması, hansı ki klinik laborator biz ciddi dəyərləndiririk, bunlarla işləmək olduqca çətindir. Çünki burada rehabilitasiya məhz əzələnin inkişafına aparılmalıdır. Çünki bu zaman oynaq ətrafı, onurğa ətrafı, dayaq ətrafı əzələ sistemində bu zaman anatomik quruluşu itir. Bir hal olmalı, düz bıçaqlı formada tutaq ki, əzələ olur nazilmiş bir if formasında və yaxud da ki, qalınlaşır, köbudlaşır daha da. Və elə bilin ki, xarab olmuş bir rezin borunu xatırladır. Bəli. Elastikliyi itilmiş bir rezin borunu xatırladır. Bunlarla işləmək uzun müddət aparır. Və ona görə də içki içən insanlarda, hamiləliyin də ilk əvvəllərində ola bilər ki, əzələlərdə bu zaman fermentlərin laktat dehidrogenazanın aşağı inməsi baş verir ki, bu zaman hamilə qadınlar müraciət edirlər bizə ilk 3 ayında, ilk trimestrində ki, doktor, bizdə belim ağrıyır. Məndə əvvəllər olmuyor belə ağrılar, amma bu hamiləlik vaxtı ağrılar var. Ayaq əzələlərində ağrı var. Yorğunam, bütün gün uzanmaq istəyirəm. Hamiləlikdə adətən xanımlar bundan çox ciddi əziyyət çəkirlər. Əlbəttə ki, bu sırf ginekoloqun nəzarəti altında olmalıdır, amma biz ortoped olaraq daha zərgər kimi bu işə yanaşırıq. Məsləhət görürəm ki, hamiləliyin ilk semestrində hamilə xanımlarda olan əzələ ağrılarında mütləq bəzi ferment enzimlər qan analizlərində ciddi yoxlanmalıdır. Çünki bu itki sonra uşağa dölə təsir edir. Bəli. Dölə təsir edir və bu soru uşaqlar andan olarkən ciddi problemlərlə rastlaşırlar, çatınmazlıqlarla. Həm də xanımlar gərək bu məqamları öz həkimləri ilə paylaşsınlar. Adətən xanımlar bu barədə, bax görürsün, müxtəlif həkimlərə gedirlər, amma ginekoloqa bu barədə məlumat vermirlər ki, məsələn, hamiləlik yaşayıram, hamiləlik keçirir və bəli, bununla bağlı ciddi problem yaşayıram və belə bir mütəxəssisə müraciət edəmişəm. Adətən çünki burada müəyyən vitaminlər filan yazılır xanımlarımıza ki, o dövrün öhdəsindən gələ bilsin. Çünki artıq iki cana xidmət elədiyi üçün təbii ki, çatışmazlıqlar olur. Qısa bir reklam fasiləmiz olacaq, ardından biz müzakirəmizə davam edəcəyik. Bugün canlı efirdəyik və sizin karşınızda olacağıq. Suallarınızı ünvanlayın. Efirimiz devam edir ve tamaşaçılarımıza o məqamı da çatdırım ki, eğer müraciət eləmək istəyirsinizsə, hara ve necə müraciət eləyə, biz ekranda Milan Hospitalın nömrələrini, ünvanını sizə təqdim edirik, götürün bir yerə qeyd edin, rahat müraciət eləyə biləsiniz. Sonra doktorumuza isə bu bir məqamla bağlı sual vermək istəyirəm. Əslində gördüyümüz mənzərə çox gözəldir. Nədən danışıram doktor sizə? Son dövrlər görürük ki, məsələn, kollektivlər söhbət professional idmandan getmir. Professional idmançılar bir başqa, onlar
öz zədələri bir başqa, bir də idmançı olmayan insanlar var ki, məsələn, kollektivlər yığılırlar, gedib idmanla məşğul olurlar, ya futbol oynayırlar, ya voleybol oynayırlar. Əslində bu çox gözəldir. Yəni işdən əlavə zamanları gedib bir içki məclisi qurmaqdansa bu cür məşğuliyyətlərin olması çox təqdirə layiqdir. Amma burada isinmə hərəkətlərini unudur insanlar. Çünki onlar professional idmançı olmadığı üçün bu məqamı da unudurlar. Bir müəllim yoxdur onların yanında. Bax o isinmə hərəkətləri olmasa birdən-birə o enerjini verməsi insanın birdən-bir o ciddi idmana başlaması nə fəsad verər? Çox gözəl vurğuladınız. Biz bildiyimiz kimi onurğa oynaq sistemi sümük və oynaqlardan ibarətdir. Bəli. Bunlar da əzəli və tərlər təsbit olunmuşdur. Onlar elə bilin ki, şina kimi onlar üçün dayaq rolunu oynayır. Və bu əzələ bağ sistemi işlənmədən idman hərəkətləri məşğul olarsa, bu zaman yükləmə hara düşür? Oynaqlara. Yükləmə düşür onurğanın faset oynaqlarına, disklərə düşür və bu zaman tez bir zamanda onlarda disklər qurmağa başlayır və tez bir zamanda yırtıqlar əmələ gəlir. Əvəz yeri deyir ki, bizə 17-18 yaşında, 16 yaşında bel fəqri ara disklərin yırtıqları ilə müraciət edir uşaqlar, gənclər, cavanlar və sorğu apararkən həqiqətən düzgün yükləmə deyil və yaxud da ki, öz çəkisindən daha çox fiziki ağır işlər görürlər, yük daşıyırlar və yaxud da ki, düzgün idman hərəkətləri etmirlər, düzgün rotasiyalar etmirlər, onurğadan sağa, sola fırlanma, torsi, rotasiya hərəkətləri çox yükləmiş olmamalıdır ki, əzələ sisteminə yükləmə düşsün. Əzələ sistemi yükləməsi düşməsi üçün də hazırlıq lazımdır, hazırlıq etapları getmək lazımdır. Ona görə, məsələn, oğlan uşaqlarında 12-14 yaşında gətirirlər ki, doktor futbol oynayırdı, birdən-birə dizində ağrı yarandı. Bəli. Və baxıb görürəm ki, o oynaqda qamış sümüyünün xandropatiyaları aşkar olur. Yəni, inkişafdan qalmağı, o skuçlətdir dediyimiz qamış sümüyünün diz oynağından aşağıda sümüklərin xandropatiyası vardır ki, biz 13-14 yaşında boyatma vaxtında oğlan uşaqlarında bunların zədəsini daha çox, ağrılarını daha çox görürük. Və boyatma vaxtı daban ağrıları ilə gəlirlər, övladlarını gətirirlər, diz ağrıları ilə gətirirlər, omba ağrıları ilə gətirirlər. Və əlbəttə ki, biz burada birinci boyatma zonalarına işləyirik, böyümə zonaları ilə və onu nəzərdən qaçırmayaq ki, belə bir uşaqlarda boyatma dövründə onurğa oynaq sistemi tez sürətlə boya verir, amma əzələ damar sistemi geri qalır. Bu disbalans, yəni əzələ damar çatdırmır o inkişafa, oynağın inkişafına, boyatmaya və o bu disbalansın yarandığı üçün də uşaqlarda skalyoz yaranır, onurğa əyriliyi, oynaq ağrıları, diz ağrıları, baldır ağrıları, tez yorulma, dərsə həvəsini itməyi, yaddaş pozunluğu və s. Belə pasiyentlərdə də biz mütləq olaraq əzəllərdə ferment kalorisini yoxlamalıyıq. Fermentlər ciddi surətdə yoxlanılır. Biz Milan Hospitalda klinik və laborator ciddi dəyərləndiririk bu əzəllərin qidasını. Nəyə görə? Çünki əzələ bizim oynaq sistemimizin dayağıdır. Məsələn, bugün neçə pasiyent olub məndə, axsaqqal, ağbirçəklərimiz onların qarşısında baş əyirik. Onlar da bizim üçün bir valideyndir və hər bir evin axsaqqalı ağbirçəkdir və övladları narahatdırlar. Bu insan durub özü üçün çay süzə bilmir və yaxud da ki, tez yorulur. Deyir ki, doktor, mən həyətin içində yeriyə bilmirəm, dizim mani olur mənə, baldırlarımda güclə ağrılar olur. 5 addım atıram, tez yoruluram, mütləq oturmalıyam, bir yer tapmalıyam ki, oturum və yaxud da ki, ayağımı heç ata bilmirəm, yeriyim. Əlbəttə ki, biz bu yaşlı insanlara xüsusi qayğı ilə yanaşırıq. Onların müalicəsi, cavanların müalicəsindən çox fərqlənir. Çünki yaşlı insanlarda bizim məqsədimiz əsas yerişi bərpa etməkdir və onlar özlərini yerisinlər, özləri özlərinə xidmət edə bilsinlər. Və hər bir insan da arzu edir, biz cavanlar, məsələn, orta yaş insanlar da arzu edirik ki, yaşlı olduqca öz-özümüzü idarə edə bilər. Bundan gözəl nə ola bilər ki, biz deyilmə? Ona görə bizim bir pasiyentimiz də bugün gəldi və dedi ki, məndə bu çana qoynağında artroz idi və bunu məcbur edib idmanlar elətdirmişlər. Və idmanlar elətdirdikdən sonra bunun ayağında keymələr yarandı. İndi bir ətrafını hiss etmir yol gedərkən. Mən refleksləri yoxlayıram, orada koordinator sınaqları yoxlayıram, vali nöqtələrinə baxıram, trigger zonalarına baxıram, görürəm ki, bu insanda ciddi olaraq oynaqda bağların, əzəllərin, vətərlərin zədələnməsi nail olublar idmanla. Ona görə yaşlı insanlarda tamam başqa cür məşğul olmaq lazımdır. Yəni, şablon mən bunu bilirəm deyə, məndə fizioterapiya var deyə, mən bunları, məsələn, tətbiq edin pasiyentə olmaz. Burada həkim məsuliyyəti, insaf, vicdan. Və bir də xəstələrin əməkdaşlığı bacarmalıdır. Xəstə gəlib deyəndə ki, doktor, mən bunu istəyirəm, olmaz. Xəstə həkimi dinləməlidir. Həkim xəstəni nə vaxta kimi dinləyir? Şikayətlərinə kimi?
Mən şikayetlerini xəstədən dinlədimsə, orada bitdi. Sonra artık öz mülahizələrimizi yürüdürük. Öz mülahizəmi yürütmək üçün isə nədən şübhələnirəm? Xəstəni diqqətli yoxlamaq lazımdır. Bizim için trigger zonları, ağrı nöqtələri xəstədə rol oynayır. Baldır ağrısı varsa, pəncənin altında ağrı varsa, topuğunda ağrı varsa, dabanını yerə basa bilmirsə və yaxud da ki, deyək ki, yandırıcı yönədici ağrılar varsa və yerişin pozulmasını biz görürüksə, əlbəttə burada biz çox ciddi etmələr edirik. Laborator dəyərləndirmələr aparırıq. Və bəzən bizə görür ki, bu yerişin pozulması heç onurğa ilə əlaqəsi yoxdur. Beyin mənşəlidir. Və əgər xəstədə keymələr də qoşulursa buna, ayaq barmaq keymələridir, qarışqa yerişi kimi hissiyyat pozunluqlarıdır, donma hissiyatıdır. Əlbəttə biz burada damar patologiyalarını inkar eləməliyik. Bilirsiniz ki, bəzən pasiyentlər deyir ki, doktor, mənim ayaqlarımda şişkinlik oldu. Ürəyimi kardiogram etdim, exodoppler elədim, normal çıxdı. Amma o dünənki bizim pasiyentimizdə 80 dərəcə sinoz qamış bud arteriyasında bu xəstə 6 aydır ki, sadəcə dərmanlar içilir. Bu düzgün deyil. Bu xəstənin bel arteriyası artıq anja edilməli idi. Və biz görürük, bu pasiyenti bugün gördüksə, biz işimizi saxlayırıq. Biz vertiroloq, ortoped cərrah olaraq Milan Hospital'da bu pasiyentləri biz marifləmədən sonra elə pasiyentlər gəlir ki, sonra qanım, mən öz onurğa oynaq sistemimi aid olan problemi xəstədə saxlayıram, məcburam mənə aid olmayan terapevtik endokrinoloji damar patologiyalarını araşdırım. Çünki onlar onurğa oynaqdan daha labüddür həyat üçün. Təbii ki. Həyatımızın sonu ola bilər. İşmiyə verə bilər beynə, insult verə bilər bu xəstəlikləri araşdırmasaq. Və xəstə gəlib yeriyə bilmir. Və belində yırtıq var. Məni müalicəyə götürün. Amma araşdırıq görürük ki, 80% arteriyada bud, qamış, ön qamış, arxı qamış arteriyasında və səthi və dərin bud arteriyasında əlbəttə ki, sinoz varsa, mütləq olaraq burada biz kardioloji briqada ilə, invaziv anju briqadası ilə mütləq bərabər işləyirik. Bəzi pasiyentlərdə yayılmış osteoxondroz deyirik, yayılmış ağrılar olur. Əzəllər hər yerdə ağrıyır. Bud əzələsindən tutmuş çiyin əzəlləri. 2 ay əvvəl, 3 ay əvvəl bir əzələsində ağrı vardı, sonra bu əzələr. Bu gezən ağrılarında isə biz nəyə axtarırıq mütləq? Virus bakteriya patologiyalarını. Biləsiniz ki, bizdə viruslar, elə növləri vardır ki, müqayisə edirəm. Tutaq ki, uşaqlarda qurd parazitləri yoxluyursunuz, çəkidən qoya bilər, məndə bağırsaq sistemi poza bilər və ağrılar verə bilər və s. və s. yuxu pozunluğu, mən də onlardan danışmaq istəmirəm. Amma elə viruslar da vardır ki, bizim bədənimizdə onların trofikası, qidalandığı mühit ancaq sinirlərdir. Sinir harada? Hər yerdə var. Əl barmaqlarla tutmuş ayaq sinirləri. Hər yerdə ağrı varsa harada, deməli orada sinir var. Ağrı harada varsa, deməli orada əzələ sistemi var. Əzələ olmayan yerdə, sinir olmayan yerdə ağrı olmaz. Bəzən pasiyent deyir ki, beynimin içində ağrılar var. O beynin içinin də ola bilməz ağrı. Sadəcə olaraq oradakı proseslər yayılır skelet əzələlərinə və sizin skelet əzələlərindən ağrını hiss edirsiniz. Sinir impulslarını ötürməsi hesabına ağrı impulsları ötürülür. Və yalnız skelet əzələləri olan yerlərdə, deməli, bizim əzələlərimiz skeletdə təsbit olunmuşdur. Deməli, orada əgər sizdə osteoporoz varsa, vitamin D etkisi varsa, parathormon mübadiləsi yaşlı insanlarda kalsium mübadiləsini idarə edə bilmirsə, onda bu zaman sizdə o sümük ətrafında əzələ ağrıları olacaq və bunu siz sinir ağrısı kimi başa düşəcəksiniz. Və pasiyentlərin də çoxsu gələndə deyir ki, məndə sinir ağrısı deyiblər. Sinir ağrısı, belə bir terminologiya, belə bir diaqnoz yoxdur. Sinir ağrısı varsa, ağrı varsa, deməli, biz sinirdən danışırıq. Yəni, işıqlar gedibsə evdə, deməli, cərəyəndən danışırıq biz. Təbii ki. Lampadan danışmırıq, cərəyəndən danışırıq. İnsanda da elədir. Ağrım varsa, deməli, sinirdən danışmalıyıq. Siniri verən problemi araşdırmaq lazımdır. Sizdə əzələdə, əgər o fermentlərdə itki varsa, əzələləriniz tükənib gedirsə, sidiklə çıxırsa, zülallar bədəndən, bu şəkərli diabet xəstələrində də olur. Onu nəzərdən qaçırmayaq. Qalxanvari xəstələrində, revmatizm xəstələrində əzələ atrofiləşir, əzələlər zülalları yolub, proteinlər gedir bədəndən. Və belə pasiyentlərdə çox şiddətli ağrılar olur. Buna onlar qarışdırırlar oynaq artroz xəstəlikləri ilə. Qarışdırırlar yırtıq ağrıları ilə, bel yırtıqların ağrıları. Qarışdırırlar, məsələn, damar patologiyalarından. Amma biz bunları hamısını nəzərə alırıq.
deyim sizə. Doktor, bir məqamla bağlı sizə sual ünvanlamaq istəyirəm. Belə bir fikir eşitdim ki, əgər qaraciyərdə bir problem varsa və orada daha çox da turşuya bağlı, turşuluq mübadiləsinə bağlı bir problem yaşayırıqsa, bu ən çox özünü əzəllərimizdə göstərər. Bəli. Bu nə dərəcədə doğrudur və niyə belə olur? Məsələn, niyə orada turşuluq artır və niyə bu əzələyə toplanır? Bəli. Biz turşuluq deyəndə bəzən pasientlər mədə turşuluğunu nəzərə alırlar. Baxın, insanın sağlam olması üçün, xəstəliyim olmasın, normal yaşa dolum, ağrısız idmanlarla məşğul olum, ağrısız həyat sürüm. Bəli. Bunun üçün bizim hüceyrələrimiz nəfəs almalıdır balıq kimi. Bizim yediyimiz, içdiyimiz qidalar çevrilməlidir, hüceyrənin içindən balıq kimi almalıdır və orada enerji çevrilməlidir. Bəli. Ancaq görün nə baş verir. Hüceyrənin daxilində biz Krebs sikli var. Burada biokimyəvi reaksiyalar gedir. Biz burada qarışqa alfa ketoglutarikum, mən Krebs siklinin biokimyasını danışmaq istəmirəm. Əhali kütləsi üçün danışırıq, həkim auditoriyasında deyilik. Ona görə mən o xırdalıqlara varmıram. Və bu pozulma gedirsə, onda bu zaman bizim qanımız turşulaşır. Turşulaşan qan, hansı ki neytral olmalıdır. Bəli. Nəfəs alıram havanı, nəfəs verirəm. Əgər bu havada oksigen aclığı olarsa, tənq nəfəslik hətta insanın ölümünə gətirib çıxara bilər. Deməli, bizim ətraf mühit bizim yaşamağımız üçün, nəfəs almağımız üçün vacibdir. Eləcə də bizim daxili mühitimiz var. Biz ətraf mühitdə oksigen axtarırıq, daxili mühitdə isə qan mühitidir bizdə. Mənim üçün xəstəliklər haqqında ən gözəl məlumatı laborator dəyərləndirmələr verir. İstər oynağında problemi olsun, istər yırtıq olsun, istənilən şiddətli ağrılarla gəlsin pasiyent, bizim üçün ən gözəl dəyərləndirmə, klinist olaraq bizim üçün laborator dəyərləndirmə çox vacib şərtdir bugünkü gündə. Nəyə görə? Qan turşulaşarsa, biz ona acidoz deyirik. Bəli. Qanda mühit olmalıdır, neytral. Nə soda kimi deyək. Bəli. Qələvi olmalıdır, bikarbonat. Bəli. Nə də ki, turşulaşmalıdır, acidoz olmalıdır. Əgər bu xəstəliyin varsa, xronik xəstəliyin varsa, hüceyrə işləmirsə, onda qanın mühiti dönür turşuluğa doğru. Deməli, sən orqanizmində necə nəfəs aldığımız oksigen çatmır, elə də hüceyrələrin acıyır. Və yedikcə xəstə doymur. Pilənmələr baş verir, çəki artır, şəkəri diabet, hormonal dəyişiklər, qalxın var və xəstəlikləri qoşulur. Xaçmatodan tutmuş bütün xəstəliklər qoşulur insan. Ümumiyyətlə, orqanizm həqiqətən təbii ki, bir bəhdətdir. Bəhdətdir, bəli. Əgər burada bir yerdə, biz bunu həmişə deyirik, bəzən də bu bizim dilimizdə bir şablona çevrilir ki, bir zəncir qırıldı mı qırıldı, həqiqətən belə olur. Adətən doktorlarımız deyir ki, əgər xəstələnib gəlmişsinizsə, gecikmişsiniz artıq ki, xəstələnməmiş gəlmək lazım idi həkimə. Nəyiniyək, biz də beləyik. Qısa bir reklam fasiləmiz, sonra devam edirik. Milan Hospitalının dəyərli mütəxəssisi Səriyə Hüseynova studiyamızın qonağıdır. İlk olaraq bugün müzakirəmizə Səriyə xanımla başladıq və əzəllərimizdə yaranan problemlərdən danışırıq. Reklamlardan öncə çox maraqlı bir məqamın üzərinə gəldik. Adətən də bu əzəllərində problem yaşayan, tez-tez ovuşduran, qulunc oldum, o qulunc açılmır, sanki belimdə çox qəribə, belə necə deyim, borular hiss eləyirəm, əzəllərimi xüsus olaraq hiss eləyirəm, qalınlaşıb, köbudlaşıb. Bax, həmin insanlara doktorumuz çox maraqlı açıqlama verirdi. Turşuluğun artması, qaraciyərin prosesinin pozulması və onun gəlib əzəllərimizə pis təsiri. Qaraciyər öd yollarında, mədəaltı vəz, bağırsaq fermentlərində pozunluq olursa, bu zaman dediyim kimi qan turlaşmış halda əzələni oksigenə təşkil edə bilmir. O əzəllər başlayır anatomi quruluşu dəyişməyə, köbudlaşmağa, nazili buzanmağa, vətərlərin boşalması baş verir və onurğa başlayır mobilliyi artırır. Yəni, hərəkətdə olur. Bu zaman disklər də qaçacaq, yırtıq da əmələ gələcək və belə pasiyentləri biz təkcə bizim Milan Hospitalda drenajı gedir. Qan mühitinin drenajı yüksək səviyyədə gedir. Çəkisi yüksək olan insanlarda əzələ bax sistemi möhkəmləndirmək üçün birinci drenajdan başlamaq lazımdır. Bunun üçün aparatura sistemi var, yüksək səviyyədə alman, deməli, fransız aparatları. Hansı ki, burada bütün əzələ sistemindən oturşulaşmış fermentlərin çıxmasına, drenajına səbəb olur ki, və beləliklə biz onu həm də qanla itələyərək, qandan da drenaj etməklə bütün bədəndən o xəstəliklərin, mikrobların, virusların, bakteriyaların və yığılmış xolesterin, pis yaxşı yağların onların eliminasiyasına nail olmuş oluruq. Yenə də mən deyirəm ki, getmək istəməyəni zorla göndəririk. Bəli, göndəririk, bəli. Və ona görə də biz dərman preparatı yazmaq deyil, reseptlər deyil, yüksək səviyyədə aparaturların səviyyəsində biz onurğa ətrafında əzəlləri qidalandırırıq, əzəllərdəki bağların açılmasına xidmət edirik və burada aponevroz, fasciyalar, bütün bu yumşaq toxumalar onurğanı, oynaqları qorumaq üçündür. Həm də yanaşmanız, doktor, bu nüansda o qədər gözəldir ki, bu üsulları əl atmağınız. Çünki əgər biz danışırıqsa ki, məsələn, qaraciyərin funksiyası pozulub, həzm sistemində bir problem var, gəlib bir də orada dərman
qan yeri də, yəni nəticəsi nə olacaq? Nə olacaq? Əzələ ağrısına səbəb olacaq. Deməli, mədə-bağırsaq sistemi, daxil orqanların müalicəsi gedir, dərman preparatları içirlər. Əlavə bu içdiyi dərman preparatlar mədə-bağırsaqda əlavə gəlir, əzələ ağrılarına səbəb olur. Toksinlər buraxır çünki əzələyə və əzələ burada tükənir, yenə də bayaq dediyim kimi. Əzələ proteinlərdən tükənir. Verir pi toxumasına. Əzələ inkişafda olmalıdır, amma bu şlaklar gedir, yığılır pi toxumasına, oynaqlara və güclü ağrılarla müraciət edirlər bu pasientlər. Ona görə də bizim əsas məqsədimiz Milan Hospital'da əzələlərin bərpası, əzələlərin anatomik quruluşunu qaytarmaq, onları drenaj etmək, hər hansı bir xroniki xəstəliklərlə gəlibsə, ətraflarını qaldıra bilmir, ayaqlarını yürüdə bilmir və tez yorulur, tez halsızlaşır, yuxuya meyilli olur. Belə insanların qanının təmizlənməsi birinci şərtlərdən biridir ki, bunun üçün xüsusi aparaturlar var və bu aparat vasitəsilə biz o əzələlərin quruluşunu qaytarırıq, onurğa ətrafında, oynaq ətrafında və eyni zamanda xəstələrin də sosial vəziyyətə qayıtmasına nail olmuş oluruq. Və bütün bunlar əlbəttə ki, həkim briqadasına işlənilir. Və bu əzələlərin işləməyində bizim üçün vacib şərt orada deməli onurğanın möhkəmliyidir. Onurğası möhkəm olan insan dayağı möhkəmdir. Evin dayağı zəifdirsə, əlbəttə ki, orada hər şey yoldan çıxacaqdır, düzdürmü? Ona görə bizim üçün onurğa və ətraf əzəllərin, aşağı ətraf əzəllərin, yuxarı ətraf əzəllərinin qorunub sağalması vacib şərtlərdir. Bunun üçün Milan Hospital'da biz seanslar edirik. 6 ayda 3 kurs, 10 gün, 20 gün, 2 aydan bir, ayda bir dəfə və bu seansları etməklə pasientlərdə əlbəttə ki, ciddi yoxlanışlardan sonra mütləq klinik laborator dəyərləndirmələr lazımdır və pasientləri mən deyirəm həmişə acqarını müraciət eləsinlər, günün hansı vaxtında olursa olsun və bu fermentləri, bu enzimləri biz əzəllərdə yoxlayarkən ağrıları səbəb, çünki biz alqoloji mərkəzik, 7 mərtəbədən ibarət olan Milan Hospital'da biz bu ağrıların diaqnostikası ilə məşğuluq və diaqnostikadan sonra biz araşdırırıq ki, bu xəstənin şansı varmı müalicə götürməyə və yaxud da ki, digər mütəxəssis məşğul olmalıdır, biz bütün bunları dəqiq yoxlayıb pasientlərin qarşısına qoyuruq, protokollaşdırırıq. Aydındım. Doktor, təşəkkür edirik. Çox sağ olun, gəldiniz. Bu dəyərli məsələləri tamaşaçılarımıza çatdıra bildik. Başqa bir mövzula biz davam edəcək. Təbii ki, yenə də Milan Hospitalından olan daha bir mütəxəssisimiz studiyamız olacaq. Bu dəfə biz yuxusuzluqdan danışacaq. Demək olar, müasir dövrdə uşaqdan böyə hər kəsin bəlasıdır. Niyə bu yuxusuzluq bizi bu dərəcədə incidir? Həkim terapevt Vəfa Əhməd. Həkim terapevt Vəfa Əhmədova Azərbaycan Tibb Universitetini bitirib. 32 ildir bu sahədə fəaliyyət göstərir. Bu illər ərzində bir çox xarici ölkələrdə elmi konferanslarda iştirak edib. Diplom və sertifikatlara layiq görülüb. 2016-cı ildə əsrin ziyalısı ən yaxşı həkim fəxri diplomu ilə təltif olunub. Həmçinin Qızıl Payındaskop mükafatına layiq görülüb. Oğurlu fəaliyyətinə görə adı 20-21-ci əsrin yaradıcı və ziyalı insanları kitabına daxil edilib. Doktor, xoş gəldiniz. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Çox sağ olun. Bugün gözəl bir mövzunu müzakirə eləyəcək. Müasir insanın bəlasıdır. Hətta bayaq mən dedim ki, uşaqdan böyüyə hər kəsin bəlasıdır. İndi uşaqlar da öz zamanında yatmırlar. Doktor, niyə yuxusuzluq bu qədər insanları narahat edir? Nədir bu yuxusuzluq? Çox sağ olun, təşəkkür edirəm. Siz sağ olun. Yuxu orqanizmin ən vacib yerinə yetirdiyi bir funksiyalardandır. Yəni, yemək kimi, digər sistemlərin fəaliyyəti kimi yuxu da orqanizm üçün vacib olan bir funksiyadır. Və yuxu nədir? Yuxu bizim beyin fəaliyyətimizin normasının minima inməsi və bizim ətraf mühitə qarşı olan reaksiyamızın müəyyən dərəcə zəifləməsilə gedən təbii fizioloji bir prosesdir. Yuxunun insan həyatı üçün əhəmiyyəti böyükdür. Çünki yuxu insan beynini dincəldir. Yuxu insanın günlük itirdiyi enerjini bərpə edir. Yuxuda bütün orqan və sistemlərimiz istirahət edir və üstəlik biz müasir dövrdə həyatdakı streslərdən müəyyən müddət kənarda qalmış olur. Məsələn, əgər insan normal 8 saat yatırsa, heç olmasa stresli həyatdan kənarda durur. Yəni, orqanizmin tam dincəlməsi gedir. Yuxu rejimi hər bir insanda fərdidir. Müxtəlif rəqəmlər var ki, məsələn, insanların bəziləri 4-6 saat yatıb, tam yuxu rejimini bərpə edə bilər. Bu, biraz müzakirəlidir. Bəziləri 6-8 saat yatır, bəziləri hətta 8-10 saat yatır və bundan sonra yuxu rejimini tam bərpə etmiş olurlar. Ümumiyyətlə, yuxu dedikdə biz nəyi başa düşürük? Yuxu beyin fəaliyyəti ilə bağlı bir problemdir. Yuxu mərkəzi beyində yerləşir. Ona görə insanın birinci beyin fəaliyyəti normal olmalıdır, yuxu problemi tənzimləsin. Çox təəssüflər olsun ki, hazırki devrimizdə müasir devrin tempi insanların yuxuya olan
vaxt ayırmaları nisbətən azaltmışdı. Məsələn, bu da insanın özünün asılıdır. Bəzi insanlar hal-hazır ki devirdə çox az yatırlar. Yəni, bunun da səbəbi xəstəliklə bağlı deyil. Özləri üçün bu rejimi düzəldiblər. Məsələn, uzun müddət elektron cihazlarına məşğul olurlar, sosial şəbəkələrdə qalırlar və gecənin müəyyən saatlarına qədər yatmır, yuxu rejimi pozulur. Yəni, əvvəlcə verdiş, sonra xəstəlik gəlir. Sonra xəstəlik gəlir. Amma çox təəssüflər olsun ki, insanlar başa düşmürlər ki, yuxu pozğunluğu organizmə çox ciddi fəsadlar törədə bilən və bir çox ağır xəstəliklərə yol aça bilən bir problemdir. Ona görə də yuxunun normal olması çox vacib şərtdir. Yuxu beyində ifraz olunan xüsusi hormon var, melatonin hormonu var ki, onun sintezinin normal olması sayəsində insan normal yuxuya sahib olur. Amma çox təəssüflər olsun ki, bəzi insanlar dedi ki, yuxu rejimlərini pozurlar. Bu hormon haradasa saat 11, gecə saat 11-nə 5 arası normal ifraz olunur. Yəni, bu saatlarda insanların yatması çox vacibdir. Artıq hava işıqlananda melatonin hormonunun sintezi yavaş-yavaş zəifləməyə başlayır. Yəni, bundan sonra yatılan yuxu, keyfiyyətsiz yuxu hesab olunur. Bir şey də deyim, istəyirdim ki, melatonin hormonunun özəlliyi həm də ondan ibarətdir ki, təkcə yuxu rejimi tənzimləmək deyil, insanın vaxtsız qocalmasının qarşısını alır. Ona görə də müraciət edirəm insanlarımıza ki, yəni xəstəliklə bağlı yuxusu pozulan insanları demirəm, yəni onlar əlbəttə müalicə edir. Ancaq öz keyfləri üçündən yuxusunu pozan insanlar varsa, başa düşsünlər ki, onlar vaxtından qabaq yaşlanıb, vaxtından qabaq qocalacaqlar və vaxtından qabaq ölüm gözləyə bilər. Ona görə buna diqqət eləmək xüsusilə vacibdir. Uşaqlarda yuxu rejimi daha vacibdir. Çünki yuxu zamanı uşaqlarda boy hormonu ifraz olunur. Ona görə də, məsələn, kiçik yaş uşaqların normal vaxtında yatması daha məqsədə uyğundur ki, uşaqlar fiziki cəhətdən normal inkişaf edə bilsindir. Bəs yuxu pozğunluğu dedikdə biz nəyi başa düşürüm? Yuxu pozğunluğu dedikdə, məsələn, çətin yatmaq, yuxudan tez-tez oyanmaq, oyanıb təzən yata bilməmək və bir də tam normal yuxu yatmamaq kimi problemlər nəzərdə tutulur ki, bunlar yuxu pozğunluğu adlandırılır. Və bu yuxu pozğunluğu törədən səbəblər nədir? Bu səbəblər çoxdur. İlk növbədə yuxu pozğunluğu törədən səbəblər içərisində stres və depresiya böyük rol oynayır. Stres dedikdə nəyi başa düşürük? İnsanın, məsələn, keçirdiyi stresli iş, elə iş ortamları var ki, stresli işlərdir. Bu işlər beyni daim yükləyir və beyin aktiv vəziyyətdə qaldığına görə yuxu sisteminin pozulmasına gətirib çıxar. Sonra var stresli həyat tərzi, məsələn, ailə münaqişələri, ailədə baş verən hadisələr, insanın, məsələn, bir əziz adamın itirməsi, hər hansı bir xəstəliyə tutulma, məsələn, uzun müddət, məsələn, şəkər xəstəliyinə əziyyət çəkən, onkoloji xəstəlikdən əziyyət çəkən insanlar var ki, bunlarda yuxu rejiminin pozulması müşahidə olunur. Digər səbəblərdən, məsələn, vərdiş olmayan yataq rejimi. İnsanlar xüsusilə yuxu zamanı diqqət eləməlidirlər yatağa. Birinci, yataq rahat olmalıdır. İkinci, otaq havalı olmalıdır. Həddindən artıq isti otaq, həddindən artıq soyuq otaq, yaxud havasız otaqda yatmaq yuxu rejimini pozur. Bəzi insanlar çox vərdiş eləmişlər, yuxudan əvvəl çox yemək yiyib yatırlar. Bu, yuxunun demək olar ki, düşməni hesab olunur. Doktor, adətən bunu uşaqlara da tətbiq edirlər. Məsələn, yatmazdan öncə, ana, gəl bunu ye, hələ gecə uzundur. Qoyurlar yatmağa. Bəzi, yəni, analar təmbəldir. Uşağı, yəni, o saatlar, gec saatlarda yatırırlar ki, uşaq gecə yeməyə durmasın. Bu da vərdiş halını alır və uşaqlar istərsəmə, gec saatlarda yesələr də, yenə gecənin hansısa bir aləmində dururlar. Yox, üçün dururlar. Yatmaq nə qədər zərərdirsə, ac yatmaq da o qədər incidəcək. Bundan başqa, insanlar var, gecələr kafeinlə zəngin içkilər, kafeinlə zəngin qida maddələri qəbul edirlər. Kofein çox moda düşüb. Spirtli içkilər içib yuxuya gedən insanlar var ki, əlbəttə bu yuxu rejimini ciddi sürətdə pozacaqlar. Bundan başqa, artıq çəkidə yuxu rejiminin pozulmasına gətirib çıxarır. İnsanlarda olan stres, depresiya, tənhalıq, məsələn, tək insanlar yuxu rejimi bunlarda daha tez-tez pozulur. Bir də vardır ki, xroniki ağrılar. Məsələn, oynaq ağrıları,
artritler, reumatizm ağrıları, ürək damar sistemi xəstəlikləri, arterial təzyiqin yüksəlməsi belə xəstələrdə yuxu tez-tez pozulur, şəkər xəstələrində yuxu tez-tez pozulur. Bundan başqa tənəffüs sistemi xəstələrindən xüsusilə bronxial asmadan əziyyət çəkən insanlarda yuxu pozğunluğu müşahidə olunur. Bir də vardır ki, deməli ürək damar sistemi xəstəliklərinə bağlı məsələn ürək çatmamazlığı olan xəstələrdə, bir də məsələn kişilərdə prostat vəzinin xəstəlikləri olduqda onlar gecə tez-tez CD-yə dururlar ki, bu yuxu rejimini pozur və yuxu pozğunluğunun əmələ gəlməsinə gətirib çıxarır. Bir də yaşla bağlı olan yuxu rejiminin pozulması problemi vardır. Yəni biz dedik ki, bu yuxu əsasən beyin difrazonun hormonu ilə bağlıdır. Ona görə yuxunun normal getməsi üçün bu hormonun normal ifrazı vacibdir. Bəzən bu olur ki, beyində gedən hər hansı bir xəstəliklərin nəticəsində də bu sintez, yuxu hormonunun sintezi pozulur və bu gələcəkdə deyim olar ki, çox ciddi fəsadların əmələ gəlməsinə gətirib çıxarır. Baxaq görək yuxu pozğunluğuna əziyyət çəkən insanlarda hansı əlamətlər müşahidə olunur? Məsələn bu insanlarda olur ümumi zəiflik, halsızlıq, yorğunluq, belə insanlarda yaddaşın zəifləməsi, belə insanlarda fikir yayınlığı, diqqətin pozulması, konsentrasiya çətinliyi, bir şey haqqında qərar çıxartmaq çətinliyi, belə insanlarda olur tez-tez nələrdəsə səhvə yol vermək, məsələn, belə insanlar, məsələn, əgər sürücüdürlərsə, belə insanlarda tez-tez qəza törətmə problemləri olur, belə insanlara, məsələn, qıraqdan baxdıqda onları aydın sürətdə müəyyən etmələr ki, bu insan yuxu pozğunluğundan əziyyət çəkir. Çünki onlarda xüsusi, deməli, görünüşdə, vizual baxdıqda onların, məsələn, üzlərində şişkinlik olur, göz altında qara torbalar əmələri, gözün, deməli, gözdə yuxululuq daimi belə insanlar özlərini yuxulu hesab edirlər. Belə insanların, əlbəttə işlədiyi işdə çox keyfiyyətsiz olur. Çünki belə insanlar artıq yuxusuz qalmış insan səhər məcburdur yuxulayacaqdır və bu da müəyyən dəqiq işlərdə işləyən insanlarda çox böyük çətinlik törədir ki, bu insanlar gələcəkdə öz iş kariyerasını itirmiş olurlar. Əgər insanlar başa düşdələr ki, yuxu pozğunluğu, hansı ciddi fəsadlar orqanizmində törədir, əlbəttə onlar ömürlərinin çox hissəsini yuxu yatmağa sərf eləyərlər. Nə itirdiklərini anlasalar. Ona görə də biz hər birimiz, nə işimiz olursa olsun, bu yuxu rejimimizə ciddi əməl etməliyik. Doktor, çox üzr istəyirəm, reklamlardan sonra davam edəyək. Bilirəm, artıq başqa fikirə başlayacaqsınız. O yuxusuzluğun gətirdiyi fəsadları mütləq deməliyik ki, yuxusunu itirən insan əslində nələr yaşayacaq gələcəkdə. Bunu reklamlardan sonra deyəcək doktorumuz. Diqqətiniz bizdə olsun. Suallarınız varsa, buyurun cavablandıraq. Yuxusuzluqdan əziyyət çəkən insanlar varsa, yuxusunu düzənə gətirə bilməyən insanlar varsa ya da övladında yuxusuzluğu olan insanlar varsa, tamaşaçılarımız varsa, buyura bilərlər, suallarını cavablandıra bilərik. Canlı efirdəyik. Əgər zəng etmək istəyən insanlar varsa, onlara da üzümü tutun. Milan Hospitalın nömrələrini də götürün ki, sonra rahatlıqla müraciət eləyə biləsiniz. Qısa bir reklam, ardından davam edək. Reklamlardan öncə biz yuxusuzluğun orqanizmə verdiyi fəsadlardan danışırdıq. Elə oradan davam edəcəyik. Adətən ya biz özümüz üçün yaradırıq bu vəziyyəti, yavaş-yavaş vərdiş halına gətiririk o yuxusuzluğu və sonradan xəstəliyə çevrilir. Ya da ki, bəzi xəstəliklərin fonunda da biz yuxusuzluqdan əziyyət çəkə bilirik. Amma qaldı ki, yuxusuzluqdan əziyyət çəkəriksə, orqanizmimizi ona düçar eləyəriksə, nəticəsi nə olar, nə kimi fəsadlarını görərik, onu danışırıq. Buyurun, doktor. Yuxusuzluq elə bir ciddi problemdir ki, dünya ölkələri arasında çox geniş yayılmış xəstəliklər sırasındadır və müalicəsi bir qədər çətin ərsəyə gələn bir problemdir və ciddi fəsadlar törədir və orqanizm üçün törətdiyi fəsadlar da o qədər ciddidir ki, yəni insanlar, indi mən dedikcə, diqqətlə dinləsələr ki, hansı fəsadlar orqanizmlə yuxusuzluqdan törənir və onlar əlbəttə yuxu rejimlərinə çox ciddi riayət edərlər. Yəni hansı ki, xəstəlikdən deyil, özləri yuxu rejimini pozan insanlara daha çox aiddir. Məsələn, ilk növbədə yuxusuzluğun verdiyi fəsadlardan biri şəkər xəstəliyinin əmələ gəlməsidir. Məsələn, elə insanlar var ki, onlarda irsi ailəvi şəkər
problemi var. Mesela bu cavan insanlar eğer yuxu rejimini pozurlarsa, artık bunlarda bu genetik cihazdan şəkərə tutulma ihtimalı yüksəkdir. Üstelik yuxu rejimi pozulmuş bir formadadırsa, yəni pozulmuş insanlar varsa, onlarda demək olur ki, şəkərin əmələ gəlmə ihtimalı çox yüksək faiz təşkil edir. Çünki yuxu rejimi pozğunluğuna əziyyət çəkən insanlarda insulinin hüceyrələr tərəfindən mənimsəməsi prosesi pozulur ki, bu da şəkərin qanda toplanmasına və şəkər xəstəliyinin əmələ gəlmə ihtimalını demək olar ki, yüksək faizə gətirib çıxarır. Bu bir fəsad. Yəni görün, adi yuxu pozğunluğu şəkər xəstəliyinin əmələ gəlməsinin başlanğıcıdır. Bəli. Yəni, buna çox ciddi diqqət eləmək lazımdır. İkincisi, məsələn, insanların, xüsusilə kişilərin ən çox əziyyət çəkdiyi cinsi zəiflik problemidir. Çünki yuxusuzluq zamanı beyində bir çox problemlər pozulur ki, həmçinin beyində cinsi həvəs mərkəzi və orada ifraz olunan xüsusilə cinsi həvəs hormonu vardır ki, onun sintezi pozulduğuna görə belə insanlar, xüsusilə kişilər, yuxusuzluqdan əziyyət çəkən kişilər cinsi zəiflik problemindən əziyyət çəkirlər. Ona görə, yəni bu problemin qarşısını almaq məqsədilə, xüsusilə buradan müraciətimiz cavan oğlanlara daha çox aiddir ki, yəni onlar hələ bu həyatları qabaqdadır. Yəni onlar gecə saatlarına qədər gecə gəzintilərində olub, yəni gecə klublarında, indi düz virusla bağlı gecə klublarımız biraz bağlanıb və həmçini sosial şəbəkələrdə uzun müddət qalırlar və yuxu rejimlərini pozurlar və bu da gələcəkdə onlarda cinsi zəiflik problemin yaranmasına, nəsil törətmə qabiliyyətinin zəifləməsinə və digər ciddi problemlərin yaranmasına gətirib çıxarır. Digər fəsadlardan biri də xərçəng xəstəliyinin əmələ gəlməsidir. Düzdür, əlbəttə insanların ən çox qorxduğu xəstəlikdir xərçəng xəstəliyi. Çünki xərçəng indi müalicəsi gec, ümumiyyətlə biraz çətinlik törədən xəstəlikdir. Həm də bu xəstəliyin ilkin devirlərdə aşkara çıxarılması mümkün deyil. Ona görə də insanlarımız hal-hazırda bu problemlə çox ciddi əziyyət çəkdirlər. Yuxu pozğunluğu olan insanlarda xərçəng hüceyrələri adi insanlara nisbətən 10-15 dəfə sürətlə artır. Yəni görün, nə qədər adi insanlardan fərqli olaraq yuxusuzluqdan əziyyət çəkən insanlarda bu hüceyrənin sürətlə böyümə ehtimalı yüksək olduğuna görə bu insanlar daha çox xərçəng xəstəliyinin tutulma ehtimalı demək olar ki, böyükdür. Bundan başqa, yuxu zamanı insan orqanizmində daimi toksinlərin xaric olması problemi baş verir. Yəni, normal, sağlam yuxu yatan insanlarda. Hansı ki, insanlar yuxu pozğunluğundan əziyyət çəkdirlər, bu insanlarda toksinlərin orqanizmdə toplanması müşahidə olunur. Yəni, zərərli maddələrin orqanizmdən xaric olması ləngiyir. Ona görə də diqqət eləmişsiniz, yuxu pozğunluğundan əziyyət çəkən insanın əksəriyyətində İmumi zəifliyi, halsızlıq, yorğunluq, belə bir problemlərə daha çox klinik əlamətlər var. Çünki nəyə görə? Toksik maddələr orqanizmdən xaric ola bilmirlər. Ona görə də orqanizmdə onların toplanması bu xəstələrdə halsızlığın, yorğunluğun, narahatlığın problemləri, digər problemlərin yaranmasına gətirib çıxarır. Bundan başqa, yuxu hormonu olan melatonin hormonu orqanizmdə özü antioksidant təsirə malikdir. Yəni, zərərli maddələri və harada ki, sərbəst radikalları orqanizmdən xaric eləməsinə melatonin hormonunun rolu böyükdür. Ona görə də, əgər yuxu pozğunluğu varsa, melatonin az ifraz olunursa, bu da bir tərəfdən zərərli maddələrin orqanizmdən xaric olması, sərbəst radikalların xaric olması probleminin demək olar ki, azalmasına səbəb olur ki, zəhərli maddələr orqanizmdə toplanaraq orqanizmi zəhərləyirlər. Ona görə də yəni yuxu pozğunluğundan əziyyət çəkirsinizsə, sizə bir həkim kimi müraciət edərək demək istəyirəm, öz başına yuxu dərmanlarından istifadə etməyin. Yəni, birinci, yuxu problemi varsa, bunun səbəbi araşdırılmalıdır. İkinci, bu səbəbi həkim araşdırıb müəyyənləşdikdən sonra dərmanı mı, hansısa proseduran mı həkim təyin edə bilər. Amma çox təəssüflər olsun ki, xəstələr uzun illər, 20 il, 15 il, nə bilim, 10 il yuxu pozğunluğuna əziyyət çəkirlər, öz başına aptekdən yuxu dərmanları alıb içirlər. Bu yuxu dərmanı müvəqqəti kömək edir. Məsələn, bir 10 gün, 15 gün kömək edir, bədən o dərmana uyğunlaşdıqdan sonra artıq o dərmanın əhəmiyyəti olmur. Ona görə də yuxu pozğunluğu varsa, hökmən həkimlə məsləhətləşmək və müalicəni həkimin qurduğu sxem əsasında aparmaq daha məqsədə uyğundur. Yuxu pozğunluğuna əziyyət çəkən insanlarda yaranan fəsadlardan biri də ondan ibarət.
ki, bu insanlar immun sistemin zayıfləməsindən əziyyət çəkirlər. Yəni, yuxu normal immun sistemin olmasına gətirib çıxar. Ancaq yuxusuzluq immuniteti aşağı saldığına görə belə insanlarda infeksiyon xəstəliklərə, virus infeksiyalarına tutulma ehtimalı çox yüksək olur. Məsələn, hal-hazır ki, devrimizdə koronavirusun geniş yayıldığı bir devirdə yuxu pozğunluğundan əziyyət çəkən insanların bu xəstəliyə tutulma ehtimalı çox yüksək faiz təşkil edir. Ona görə də yəni yuxu pozğunluğu varsa ciddiyyətə varmaq, həkimə müraciət etmək lazımdır. Bundan başqa, yuxu bozğunluğu insanlarda artıq çəkiyə gətirib çıxarıb. Yəni, bu faktı deməkdə məqsədim odur ki, insanlarda yuxu beyinlə tənzim olunduğuna görə, yuxu pozğunluğundan əziyyət çəkən insanlardan toxluq mərkəzi ilə aclıq mərkəzi arasındakı balans pozulur və bu da demək olar ki, aclıq hissinin artmasına və gələcəkdə çəkinin daha da artmasına gətirib çıxarır. Bundan başqa, yuxu pozğunluğundan əziyyət çəkən insanlarda bir də beyində oksigen çatmamazlığı problemi yaranır ki, bu oksigen çatmamazlığı da əvvəl beynin qidalanmasını pozur. Beynin qidalanması əlbəttə pozulduqda beynin idarə etdiyi bütün mərkəzlərin işində müəyyən dərəcədə qüsurların yaranmasına gətirib çıxarır. Beyində oksigen çatmamazlığı beynin qidalanmasını pozur. Beyində əvvəl işemik ocaqlar yaranır, sonra insult yaranır və bu da ağır fəsadların əmələ gəlməsini gətirib çıxarır. Ona görə belə şeylərə çox diqqətlə yanaşmaq lazımdır ki, gələcəkdə ağır fəsadlar yaşamayaq. Alimlər müəyyən etmişlər ki, yuxu pozğunluğu təkcə insanın sağlamlığına fiziki cəhətdən zəiflətmir, həm də onun psixoloji durumunu pozur. Məsələn, diqqət edir. İnsanın düşüncə, davranış, diqqət, duyğu, hərəkət mərkəzləri beyində yerləşir. Bəli. Yuxu pozulursa insanda bu mərkəzlərin hamısında müəyyən dərəcədə pozğunluqların yaranmasına gətirib çıxar. Yəni, radikal bir yandan orqanizmə toplanırsa, uzun müddət yuxu pozğunluğundan əziyyət çəkən insanlar normal insanı müqayisə etdikdə onların hərəkətində, davranışında, düşüncə tərzində, iradəsində, yaddaşında, qərar çıxartmaq bacarığında müəyyən dərəcədə qüsurların olduğunu deməli, normal adamla müqayisədə daha tez araşdırmaq mümkün olur. Bundan başqa qeyd etmək istəyirdim ki, İsveç alimləri müəyyən etmişlər ki, yuxu pozğunluğu təkcə insanın fiziki və psixoloji durumuna deyil, insanın gözəlliyinə də mənfi təsir göstərir. Yəni, bunu bilən insanlar bunu ciddiyə varsalar, əlbəttə yuxu rejimlərini daha tez tənzimləmiş olarlar. Yəni, həmişə deyilir ki, normal və sağlam yuxu insan gözəlliyinin əsasını və insan ünsiyyətinin uğuru hesab olunur. Təbii ki, hətta bəzi məşhurlar səhnəyə çıxmazdan öncə maksimum yəni yata bilməsələr də heç olmasa, yəni o qrimdən öncə 20 dəqiqə gözünün acısını almalıdır. Çünki o gözəlliyi, o təravəti toplaya bilməyəcək heç bir qrim ilə. Bunu İsveç alimləri bir neçə xəstələr üzərində ciddi sürətlə yoxlayıblar, baxıblar. Məsələn, müəyyənləşdiriblər ki, yuxu pozulundan əziyyət çəkən insanların cazibədarlığı pozulur. Yəni, onlar ona görə də, məsələn, o insanların cazibədarlığı pozulduğuna görə onlar ətrafdakı insanlara qarşı elə bir ünsiyyət pozulur bu insanlar arasında. Də? Məsələn, xoşun gəlməyən, yaxud özü bir xarici görünüşündə müəyyən qüsur olan insanla bəzən ünsiyyət qurmaq istəmirsən. Öz güvəni aşağı düşür. Bəli, öz-özünə bu problem aşağı düşür. Ona görə deyiblər ki, normal yuxu gözəlliyin əsasını təşkil etdiyi kimi ünsiyyətin də bir uğru kimi hesab olunur. Bundan başqa göz altında yaranmış, məsələn, yuxusuzluq nəticəsində göz altında yaranmış qara torbalar, yaxud qara ləkələr, yaxud üzdə yaranmış şişkinlik də insanın, deməli, özünə baxdıq da insan belə hallar üçün özündə kompleks yaradır və bu da gələcəkdə, deməli, bu insanların başqaları ilə ünsiyyətinin pozulmasına gətirib çıxarım.
Yuxu pozğunluğu çox ciddi bir problemdir. Yəni bunu üzərində alimlər uzun illərdir işləyirlər, müəyyən ediblər ki, bu biraz çətinliklə bərpa olunan problemdir, çətinlik törədən problemlərdir. Ancaq çox şükürlər olsun ki, bugün yəni müasir tibb elmi yuxu pozğunluğunu aradan qaldırmaq üçün bizə çox böyük imkanlar vermişdir. Yəni burada bayaq dediyim kimi insanların öz başına istifadə etdiyi dərmanlar heç də yuxu pozğunluğunu aradan qaldırmır. Birinci, əgər məsələn mənə həkim kimi müraciət edirsə xəstə, hər hansı bir problemdən olursa olsun, mən onda hökmən xəstədə yuxu pozğunluğunun olduğunu araşdırıram. Müəyyən edilər. Məsələn, xəstə mədə bağırsaq sistemindən də şikayəti varsa, yəni mən xəstədən soruşuram, yuxunuz normaldır. Çünki hər bir şey beyinlə idarə olduğuna görə, insanın əgər yuxusu pozulursa, beyin fəaliyyəti pozulursa, digər sistemlərin fəaliyyəti də pozulacaq. Burada ürək damar sisteminin fəaliyyəti, normal fəaliyyəti pozulacaq, burada həzm sisteminin fəaliyyəti pozulacaq, cins sisteminin fəaliyyəti pozulacaq. Ona görə normal, sağlam yuxu, normal, sağlam ruh deməkdir. Ona görə insanlar bunu çox ciddi nəzərə almalıdır. Bugün biz Milano Hospital kollektivi olaraq, özünüz bildiyiniz kimi çox yüksək səviyyəli müasir standartlara uyğun və dünya ölkələrinin istifadə etdiyi aparatura sistemlərimiz vardır ki, bu aparatların köməyi ilə biz yuxu pozğunluğu yaranmış insanları, hansı ki uzun illər yuxu pozğunluğundan əziyyət çəkirlər, 10 il, 15 il, 20 il əziyyət çəkən insanlar var ki, biz onlara sağlam, normal yuxu bəxş edirik. Yəni, bu apardığımız müalicə və proseduraların nəticəsində və bu da əlbəttə onların həm ömrünü uzardır, həm sağlamlığını bərp edir, gələcəkdə tutula biləcəyi xəstəliklərin qarşısını alır və sağlam, normal həyat fəaliyyətini yerinə yetirməsi üçün demək olar ki, böyük əhəmiyyət kəsb edirlər. Bu aparatların istifadə etməkdə, yəni məqsədimiz nədəni var? Xəstə müraciət etdisə, biz onda müəyyən bir kriteriyalar var ki, onları yoxlayırıq və bu birinci araşdırırıq, yuxu pozğunluğu xəstədə hansı səbəbdən yaranmışdır. Ola bilər, beyin fəaliyyətinin pozulmasından, beyində oksigen çatmamazlığının yaranmasından, yaxud ola bilər, boyun qrişası, protuziyalar, bunlar da müəyyən dərəcədə yuxu pozğunluğunu yaranmasına gətirib çıxarırlar. Bu səbəbi araşdırdıqdan sonra biz bu xəstələr üzərində ciddi işləyirik. Yəni, bunlar haradasa 10-15 gün ərzində olur ki, bəzi xəstələr biraz artıq müalicə kursuna cəlb olunurlar. Əslində, 10-15 gün müddətində biz bu problemi tam kökündən həll edə bilirik. Məqsəd burada nədən ibarətdir? Birinci, xüsusi aparaturalar var ki, bu aparat işləyir beyin üzərində. Beynin pozulmuş funksiyasını bərpa edir. Yəni, beynin ürək kimi beynin də kardiyoqraması var. Məsələn, ona deyilər elektroensefalograma. Orada beyin dalğalarında müəyyən dərəcədə dəyişikliklər yaranır və hansısa dalğaların ritmi pozulur, hansısa dalğalar yüksəlir və bunlara, yəni kardiyoqramada kimi bunlarda da olan dəyişikliyi bərpa etmək dərmanla çox çətinlik törədir. Yəni, dərmanlar indi bu problemi bir var dolayı yolundan, yəni, dərmanla yuxu pozğunluğunu düzəltmək haradasa bir yerə, məsələn, gedib çatmaq üçün müəyyən bir hissəni dövr eləyib gedib çatmaq deməkdir. Amma aparatura müalicəsindən beyin fəaliyyətini bərpa etmək, yuxu rejimini bərpa etmək elə bil bu yolu çox qısa bir məsafədə qət etmək kimi deməkdir. Ona görə də bu aparat işləyir beyin üzərində. Xəstələr 10-15 gün müddətində burada prosedura götürürlər. Beyin fəaliyyəti tam bərpa olunur. Beyin fəaliyyətinin bərpa olunmasına yanaşır. Beyində yerləşən epifiz vəzi, hipofiz vəzi, hipotalamus, qabıqaltı növələr və hansı bir problem o sahələrdə varsa, onlar tam bərpa olunur ki, burada beyin tam normal fəaliyyətini bərpa etsin, normal işləsin və yuxunu tənzimləyən həmin hormonların ifrazı normal olsun. Yəni, melatonin hormonu normal sintez olunmağa başlasın ki, bu insanda yuxu rejimini tənzimləyə bilsin. Sonra, məsələn, burada biz eləyirik başqa bir prosedura beynin və bədənin və digər toxumaların tam oksigen təchizatını normallaşdırmaq üçün. Və bu oksigen təchizatını normallaşdırmaq, özünüz bilirsiniz, beynin tam qidalanması vacibdir ki, beyin yaxşı işləsin. Beynin qidasını da təşkil edir oksigen. Ona görə biz, məsələn, burada edirik azonterapiya, digər proseduralar
Sonra əgər beyin qan dövranı pozğunluğu varsa, burada məsələn osteoxondrozla burada rol oynayır. Məsələn yuxu rejiminin pozulmasında oyun nahiyəsində xüsusi proseduralar aparırıq. Massaj var orada, elektroforez var, başqa müayinə metodikaları var ki, biz bunlarla kompleks şəkildə işləyirik xəstənin üzərində və artıq proseduranın 4-cü, 5-ci günü tam effekt ala bilirik. Sonra başqa bir aparatımız var ki, o aparatlar, yəni dediyim aparatlar ki var, bəziləri məsələn beyin fəaliyyətini tənzimləyən, bax indi dediyim hansı ki beyində hormonal balansın tarazlığını normallaşdıran aparatura sistemləri var ki, onlar Azərbaycanda ancaq bugün Milano Hospitalda fəaliyyət göstərir. Onlar məsələn dünyanın çox böyük iri ölkələrindən, Almaniyadan, İngiltərədən, Amerika'dan gətirilibdir. Yəni bu aparatları bugün çox böyük əziyyətlə gətirib Azərbaycanda insanların istifadəsinə verən hospitalın rəhbərliyinə Xuraman xanıma xüsusilə baş həkimimiz Laçın xanıma təşəkkürümüzü bildiririk ki, bugün biz bu xəstələrlə işləyəndə xəstələrin yanında yəni üzümüz ağ olur. Yəni tez müalicə effektini, nəticə effektini tez alırıq və bu da xəstənin həkimə qarşı inam hissini daha çox yüksəldir və bu xəstə artıq, məsələn, bir xəstə bizdə normal müalicə olunub, yuxu rejimini tənzimləyibsə, əlbəttə bu gün dünya əhalisində, əhalisinin 10 nəfərindən hardasa 3-4-ü yuxu pozğunluğundan əziyyət çəkir. Yəni insanlar da öz çevrələrindəki insanları bu problemdən əziyyət çəkilsə və bizə doğru yönləndirirlər və biz də bugün o insanların sağlamlığı keşiyində dururuq, onlarda yüksək effektlər əldə edirik. Gələcəkdə bu insanların bu fəsadlara demək olar ki, getməsinin qarşısını alırıq. Bir də müəyyən etmişlər ki, yuxu pozğunluğu insanlarda hüceyrələri tez qocalmasına səbəb olur. Hüceyrələr tez qocaldığına görə, İnsanlar vaxtından qabaq yaşanırlar və insanlarda vaxtından qabaq ölüm hadisələri baş verir. Bunu, məsələn, alimlər apardıqları statistikli məlumatlar əsasında əldə ediblər ki, uzun illərin təcrübəsində, uzun illərin təcrübəsini müəyyən ediblər ki, normal yuxu yatan insanlarla normal yuxu yatmayan insanlar arasında çox ciddi fərq vardır. Çünki belə insanlar həm əsəb olurlar, agresiv olurlar, məsələn, hansısa bir iş yerində işləyirsə, orada işlədiyi iş rejimini düzgün idarə edə bilmir, ətrafdakilərə qarşı çox agresiv olur, ətrafdakilərlə ünsiyyəti pozulur. Bu insan yəni öz işini, özünü normal sərbəst idarədə idarə edə bilmir. Eləcə də, məsələn, uşaqlarımıza diqqət edək. Əgər körpə uşaqlar yuxu pozğunluğundan əziyyət çəkirlərsə, yaxud da məktəb yaşlı uşaqlar olsun, yuxu pozğunluğundan əziyyət çəkirlərsə, bu uşaqlar həddindən artıq hiperaktiv, əsəbi, agresiv olur, yəni sözə baxmırlar, yəni valideyn onların demə ola ki, hərəkətlərini cirovlayıb ərzəyə gətirə bilmir. Ona görə istər uşaqlarda olsun, istər böyüklərdə olsun yuxu pozğunluğuna əziyyət çəkmə problemi varsa, hökmən vaxtında həkimə müraciət etmək lazımdır ki, çox ciddi fəsadlar yaşamasınlar. Uşaqların da bir yandan dərdi indi dərsləridir, doktor. İstər istəməz, nə vaxt baxırsan, hüsusən yuxarı sinif şagirdləri saat 2-yə, 3-ə qədər oturub testlərini həll eləyirlər. Əslində kurikulum gələndə hər kəs düşünürdü ki, daha rahat olacaq, amma tam tərsi oldu, tam çətin oldu. Uşaqlar, evdə valideynlər daha çox yüklənirlər bu gündə. Uşaqlar da heç sözlə deyiləsiz qədər deyil. Hələ bu dərslərin bu qədər proqramı yanına hələ bir də valideynlər əlavə məşğələləri qoşurlar. Artıq yəni uşaqlar heç bəzən görürsüz dilə gəlir ki, mən bacarmıram artıq. Yəni bu qədərinin nöqtəsindən gələ bilmirəm. Bəli. Bir şey də onun üzərinə də xüsusilə gəlmək istəyirdim. Məsələn, uşaqlara həddindən artıq beynini yükləmək düz deyildir. Bəzi uşaqlar var ki, onların artıq çox kiçik yaşlarından, lap ana bətnindən başlayaraq bu uşaqların beyni ilə bağlı müəyyən problemləri var. Məsələn, valideyn özü də bilir ki, bu uşağın qavramasında, yaddaşında, yəni davranışında bəzi qüsurlar var. Yəni, bunu ilk növbədə bunları müalicə elətdirmək lazımdır. Yəni, bunları, bu problemləri aradan qaldırmaq lazımdır ki, bu uşaqlar həm gələcəkdə yuxu pozğunluğundan üzləşməsinə, bu uşaqların gələcəkdə bir şəxsiyyət kimi formalaşması normal olsun. Yəni, cəmiyyət üçün xeyirli bir insan kimi yetişsinlər. Ona görə də bu uşaqları uşağın bacardığı qədər yükləmək lazımdır. Uşağın
bacarığından artıq uşağı yükləmək olmur. Çünki bu get-gedə beyin fəaliyyətini pozur. Məsələn, insanlar var, uşaqları, məsələn, dərs proqramından başqa əlavə müəllim yanına gedir, idmana gedir, şahmata gedir, üç küçüyə gedir. Bu uşaq çox kiçik bir orqanizmdir, düzdür. Bu uşağı hər tərəfə dartıb yüklədikdə, bu uşaq artıq özünün həmi immunitet sistemi aşağı üçün, həmi beyin fəaliyyəti zəifləyir və bu uşaq kör-köranə bir sürətdə inkişaf etməyə başlayır. Yəni, gələcəkdə ümumiyyətlə yararsız olur. Yəni, həm təhsildən, nə təhsildə bir şey əldə eləyə bilir, nə idman sahəsində bir şey əldə eləyə bilir. Əslində, doktor, bu çox müzakirəyə qoyulacaq və çox da sevə-sevə belə bir müzakirədə iştirak eləyərdim ki, yəni, valideynlər həqiqətən o məcbur eləyərək ali təhsillərə, nə bilim, elmə yönləndirdikləri o uşaqlara ondansa bir sənət versəydilər, gözəl bir sənətkar olsaydı onlar və bugün o diploma alıb evin küncünə atıb özləri gedib fəhlə işləməsəydilər. Təəssüflər olsun, bu da bir valideynlərimizin yanlış yanaşması. Təşəkkür edirik sizə, çox sağ olun gəldiyiniz üçün. Bizə ayrılan vaxt yekunlaşır, özünüzə yaxşı baxın deyirik. Sağ olun.